Ən çox gələn suallardan mənə biri budur ki, müəllim, hansı kitabları oxuyaq? Və ya hətta ki, biznesdə uğur qazanmaq üçün üç kitab məsləhət eləyə bilərsiniz? Psixologiyada bir kitab deyə bilərsiniz və sair yoldaşlar. <laughs> Baxın, bu gün Azərbaycanın kitab bazarına baxsanız, adətən belə bir mənzərə müşahidə edəcəksiniz ki, ədəbiyatların əksəri ya Azərbaycan dilinə tərcümə edilmiş xarici ədəbiyyatlardır, ya da türk dilində satılan kitablardır. Yəni ingilis dilində kitablar kifayət qədər azdır. Bu da təbii ki, ona görədir ki, ə, ingilis dilində oxuyanlar azdır. Bu iki kateqoriyadan da belə bir mənzərə ortaya çıxır ki, tərcümələrin əksəriyyəti yaxşı vəziyyətdə deyil. Bunu yəqin siz özünüz də təcrübə etmişsiniz, təsdiqləyirsiniz və mən də bir ingilis dilində kitab oxuyan insan kimi və ana dili Azərbaycan dili olan bir insan kimi o kitabları hər hansı birində oxuyanda mən şəxsən başa düşə bilmirəm tam mənanı. Türklərin dilində oxuyanlar isə onsuz da oxuyurlar. Onda bizim əlimizdə bu Azərbaycan dilində tərcümə edilmiş kitabların arasında seçib etmək qalır. O insanlar ki, ingilis dilini bilmirlər. Bu da artıq aslıdır, tərcümə də şəkildə yaxşı edilib. Bəhmlərə yox kitabı Brian Tracy-nin yazdığı, Robin Sharma-nın Ferrarisin satmış rahib, Napoleon Hillin Düşün və Vardan kitabı, Joseph Murphy'nin yazdığı Şuur altının gücü kitabı, Kiyosaki'nin yazdığı Varlı ata kasbata kitabı və ola bəli bir neçədən də yadımdan çıxan kitablar. Bunlar çox məşhurlar Azərbaycanda. Və nədənsə belə bir əlifba hərfləri kimi kitab oxumaya başlanda məs bunlardan başlamalsan. Bu yaxınlarda özüm bir kitab mağazasında idim çalardan indi dinləyirəm. İki xanım bir-birə danışır. Biri Obristdə kitab məsləhət görür və təbii ki, bu sadaladığım ədəbiyyatlardan başqa bir şey deməzlər. Hə, bura bir də əlavə eləyək, dostu necə qazanmalı, deyildi Carnegie-nin kitabları və s. Yoldaşlar, gəl indi bax bu sadaladığım kitablara baxaq. Bunlar bu gün yaşadığımız dünyada bizə nə qədər effektli ola bilər. Mən demirəm ki, bu kitablar, bu kitablar dövrünün, necə deyirlər, əjdaha kitabları olub. Məsələn, ki, Brian Tracy bu kitabı yazanda, birbaşa da o zamanlar Avropanın özündə Avropalara bir motivasiya lazımi idi. Və ya hətta ki Napoleon Hill düşünlə varan kitabını yazanda həmin dövr üçün doğrudan da bu gün elmə məlum olmayan çox dəyərli məlumatlar orada yazılmışdı. Eləcə də bunların şahı sayılacaq Joseph Murphy'nin şuuraltının gücü kitabıdır, Power of Subconscious Mind. Yəni möhtəşəm bir kitabdır, amma dövrünə görə. Bu günlər isə yaşadığımız bax 2023-cü ildə elmin, texnologiyanın, beyinlərin, yəni inkişaf etdiyi möhtəşəm dövrdə sən Brian Tracy-nin kitabını oxuyub çox dəyərləli gedə bilmərsən. Və ya da ki sən Carnegie-nin kitablarını oxuyub çox ciddi bir karyera qura bilmərsən. Sən bu gün yaşırsansə, bu günün tələbatına uyğun kitablar oxumalısan və onları həyatına tətbiq etməlisən. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketing, satış, psixologiya və digər mühüm mövzularda dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məhz elə sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat Geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz. Və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubunuzda hər birinizi gözləyirəm. Bu günün kitabları isə təxmini 1-dən sıraya görə gün 1 ay öncə, maksimum 1 il öncə yazılıb ki, o kitablar da hələ Azərbaycan dilinə tərcümə edilməyib. Və sən dolayısıyla bu günün tələbatından uyğun kitab oxumadığına görə, bugünkü bu günün tələbatda uyğun dünyada yaşaya bilmirsən. Sən məcbursan, məcbursan ki, bucür müasir bir dövrdə köhnə biliklərə hərəkət edəsən. Yəni təxminim buna bənziyər ki, kim müasir dövrdə atla dəvə ilə gəzmək istəyər ki, maşının olduğu bir dövrdə. Və yax da ki, hər birimiz artıq öyrəşmişsiniz bu bahalı və son dərəcə funksional olan smartfonlar istifadə etməyə. Yəni 6233 Nokia-nı bu dövrdə, yəni müştədən varmı? Varsa da yalnız adi telefon funksiyasını yerinə yetirmək üçün istifadə edirlər. Yəni yoldaşlar bax kitablar da burada. Mənim my mentor səhifəmdəki bu premium kitab xülasələri bir ki, şey var. Oranın üzləri artıq bilirlər ki, mən hər ay elə kitablar seçirəm ki, o kitabları biz nəyin çoxmuşuq. Heç onun varlığından bizim xəbərimiz yoxdur. Niyə? Çünki ən son çıxan kitablar əksərin həmişə deyil, yəni bəzən doğrudan fəali kitabları seçirəm, baxmayaraq ki, 5 il, 10 il əvvəl yazılıb, amma əksər vaxt, vaxtlarda isə son dövrlərdə çıxan və bestsellerə dönüşən kitabları Məxlas edirəm. Oğru yoldaşlar, <laughs> kitab oxumaq gözəl şeydir, bu ayrı məsələ, amma vaxtımız və enerjimiz limitli olduğuna görə, bu qədər sürətli inkişaf edən dünyada mən hesab edirəm ki, artıq varlıq da kasıb ata və ya da ki bəhanələrə yox kitabı ilə uğur qazanmaq vaxtı deyil. Motivasiya dünyası deyil hal-hazırda. Dünya disiplin və daxili nizam-intizam dünyasıdır. Çünki müasir ədəbiyyatlarda artıq motivasiya nədir? hansı növləri var. Motivasiya necə qalmaqlar, o necə gedir, gəlir, onun elmi əsasları ilə öyrənəcəksiniz. İrada gücü konsepti barədə yüzlərlə səhifə oxuyacaqsınız. Onun biologiyası, onun sosioloqiyası və onun psixoloji tərəflərini öyrənəcəksiniz. Bax, bu artıq gücdür, bu bilikdir. Və sənə sabah deyəndə ki, motivasiyada ol, sən artıq konkret olaraq beynində müəyyən düsturlar canlandırmış olacaq. Nədir, necə qala bilərəm, necə çıxıra bilərəm? Yox, əks halda elə motivasiyalı ol demək də işlər düzəlsəydi, mən elə gərirəm bu günləri motivasiyası olmadan əziyyət çəkən milyonlarla insanlarda olmazdı. Hər biriniz oğullar, hər birinizi yəri gəlmişəm premium kitab xülasələri klubumuzda görməkdən məmnunam. Sağ olun.